Qarabağın tarixi. 1988-ci ildə Qarabağ ərazisində müharibə başlamışdır. Bu müharibədə Azərbaycan çoxlu şəhid vermişdir. Analar, körpə uşaqlar, qocalar, ailələr bu müharibədə şəhid olmuşdur. 1994-cü ildə atəşkəs imzalandı. 2020-ci il sentyabr ayının 27-dindən noyabr ayının 9-una qədər davam edən vətən müharibəsi 10 noyabr 2020-ci il tarixində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən imzalanan sənədə əsasən əzəli yurdumuz olan Qarabağ tamamilə işğaldan azad olunmuşdur. Şuşa Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində Şuşa şəhəri yerləşir. Şəhərin təməli 1752-ci ildə Qarabağ hökmdarı Pənahəli xan tərəfindən qoyulub və ilk çağlarda şəhəri Şuşa adı ilə yanaşı xanın şərəfinə Pənahabad adlandırırdılar. Şuşada 17 məhəllə vardı. Seyidli, Culfalar, Quyulu, Çuxur məhəllə, Dörd Çinar, Dördlər qurdu, Hacı Yusifli, Çölqala, Qurtlar, Saatlı, Köçəli, Mamayı, Xoca Mərcanlı, Dəmirçilər, Hamam Qabağı, Merdinli və Təzə Məhəllə. Hər məhəllədə hamam, məscid və bulaq vardı. Şuşa 8 may 1992-ci ildə işğal olunmuşdur. Müzəffər Azərbaycan ordusu tərəfindən də 8 noyabr 2020-ci il tarixində işğaldan azad edilmişdir. Laçın. Laçın Azərbaycanın cənub-qərbində dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı rayonu ilə, qərbdən isə Ermənistanla həmsərhəddir. Laçının Laçın dəhlizi vardır. Bu dəhliz 1992-ci ilin mayında Azərbaycan Respublikasının ərazisində erməni qüvvələri tərəfindən Qarabağın qondarma Dağlıq Qarabağ Respublikası ilə Ermənistan Respublikası arasında açılan dəhlizdir. Laçın 17 may 1992-ci ildə ermənilər tərəfindən işğal olunmuşdur. Müzəffər Azərbaycan ordusu tərəfindən isə 1 dekabr 2020-ci il tarixində işğaldan azad olunmuşdur. Zəngilan. Zəngilan rayonunun ərazisi müxtəlif dövrlərdə ayrı-ayrı inzibati ərazi bölgülərinə məruz qalmışdır. Rusiyanın işğalı zamanı 1828-ci ilə qədər bölgənin ərazisinin Bəsit çaydan qərbə tərəf hissəsi Naxçıvan, şərqə tərəf hissəsi isə Qarabağ xanlığının tərkibində idi. Avropanın ən böyük çinar meşəsi Zəngilanda yerləşir. Həzim Əliyevin təşəbbüsü ilə nadiri təbiət abidəsi olan Çınar meşəsini qorumaq məqsədi ilə Azərbaycan SSR Nazirlər Sovetinin 1974-cü il 4 iyul tarixli qərarına əsasən Zəngilan rayonunun ərazisində 117 hektar sahəni əhatə edən Bəsit çay dövlət təbiət qoruğu yaradılıb. Çox təəssüf ki, 1980-ci ildə Çınar meşəsinin ümumi sahəsi 10 hektar azalaraq 107 hektar təşkil edib. Hesablamalara görə Azərbaycanda Çınar meşəsinin ümumi sahəsi 120 hektara yaxındır. Zəngilanın Çınar meşəsi Avropada ən böyük, dünyada isə Kanadadan sonra ikinci yeri tutur. İkinci Qarabağ müharibəsinin şəhidləri. Ali baş komandanımız İlham Əliyev və güclü ordumuz sayəsində biz işğal altında olan torpaqlarımızı azad etdik. Allah şəhidlərimizə rəhmət, qazilərimizə şəfa versin. Biz onların hamısını tanımasaq da torpaqlarımızın azadlığını onlara borcluyuq. Vətən uğrunda canından keçmiş şəhidlərimiz daima qəlbimizdə yaşayacaq. Qarabağ Azərbaycandır.